Salam, bugün sizlərə Dream League oyununu təqdim edəcəm. Bu oyun çox gözəl bir oyundur. Artıq mən bir neçə müddətdir istifadə edirəm. Gəlin sizə bir şey göstərim burada. Məsələn, burada transfer ola bilər. Yəni oyunçuları, istədiyiniz bir oyunçunu, hər hansı bir tanınmış ya keçmiş oyunçulardır. Məsələn, Pelé kimi, Maradona kimi, Ronaldinho, Ronaldo kimi oyunçuları öz komandanıza transfer edə bilərsiniz. Məsələn, mənim komandamda artıq bir çoxlar var. Məsələn, Pelé var, Neymar, daha sonra Maradona var, Ronaldinho var, Messi, Ronaldo, Rooney, belə yaxşı bir oyunçular var. Və nəzərinizə çatdırım ki, oyunun, daha doğrusu komandanızın adını da dəyişə bilərsiniz, onun logosunu da. Yəni, görürsünüz ki, mən burada Mozilla işarəsini qoymuşam. Bunun üçün sadəcə daxil olur My Club-a və Import Logo. Görürsünüz, buradan məsələn daxil olub, deyək ki, Google-da hər hansı bir şəkli götürürsünüz, yəni ölçüsü 512 mi, 512-li maksimum. Yəni, daxil olub, daha sonra onun linkini kopyalayıb eləyib, atırıq bura və accept eləyirik, daha sonra logo yüklənir. Və bir şey də nəzərinizə çatdırım ki, məsələn, görürsünüz, oyuna ilk növbədə başlayanda oyunda sadəcə 50 deyək ki, qızıl verilirdi bizə. Amma bunu çift vasitəsilə də çox gözəl artırma olur. Gördüyünüz kimi 50-55-55-dir məndə. Yəni, mən bunu sizə göstərəcəm növbəti videoda. Və gəlin oyuna daxil olaq. Və oyunun game formasını da siz özünüz rənginliyi dəyişə bilərsiniz və ya görünüşünü. Oyunun linkini həmsə olduğu kimi video aşağı hissəsində qeyd eləyəcəm. Daxil olub oradan izləyə bilərsiniz. Yəni yaddaşın həcmi azdır burada. Ümumi hardasa bir 120 MB ya bir yerdə eləyər ya eləməz, amma çox özəldir. Məsələn, tutaq ki, FIFA-da bəzi yerlər var, onlar nəzərə alınmasa da bu futbolda onlar nəzərə alınır. Kiçik bir onu göstərməsə burada A qapıya udar vurmaq, B pas, C isə yuxarıdan pas etmək. Nəzərinizə çatdırım ki, məsələn, bu oyuna çift qoşmaq istəyirik də, düzdür, yəni qızılları artırmaq üçün. Sadəcə o root olunmuş cihazlar bu çift. Bu da belə bir şey, məsələn, FIFA 14 oyununda yox idi.
fingers crossed. 30 seconds half. İstədiklərim bu qədər idi. Əgər sizə maraqlı gəlsə daxı olub yükləyin. Məncə maraqlı gələcək. Və növbəti videomuzda mən sizə onun çitini göstərəcəm, yəni pulunu artırmağı. Onda daha maraqlı gəlir insanə. Təbii ki, komandanızda çox gözəl tanımış oyuncuları, hətta keçmiş oyuncuları belə yığmaq mümkündür. Yəni, çox sağ olun, təşəkkür edirəm.